Auz billahi minashaitanir racim. Bismillahirrahmanirrahim. Rabbishrah li sadri, wa yassir li amri, wahlul 'uqdatam min lisani, yafqahu qawli. Qul minashaitanir xerindən Allaha sığınıram, Rahman, Rahim olan Allah adına. Salam əziz tələbələr və bizi kanaldan izləyən dəyərli həm vətəndaşlarımız. Bundan öncəki dərsimiz Quran ailərinin təhlili ilə peyğəmbərlər həyatı dərsi idi və Orda dediyimiz kimi bu gün 17 də biləvəl 3 oktyabr 2023-cü ildir. Bayram günüdür İslam aləmində. Həm bilavas günəşin 6-cı parlaq ulduzu İmamı Sadiq əleyhissalamın və sonuncu peyğəmbərimizin təvəllüd günüdür, bayram günüdür. Bu münasibətlə mən sizi yenə də təbrik edirəm. Dərsə qoşulan yeni tələbələr və Allahdan istəyirəm ki, Allah Tala hər birimizə məsuldartlarımızın ziyarətini və şəfaətini inşallah qismətə lasin. Amin. 30-cu cüzün təfsiri dərsi. 7 vərəq oxumuşuq, Allah haş olsun. 3 vərəqimiz qalıb. İndi 3 vərəq də kiçik surələridir. Ümidvaram üç inşallah çatışacam. İndi oktyabr e, ayı. Çoxsa bülbütləcək. Usavi İlan Svona qədər bitirək ki, inşallah yeni semestrdə, yəni yanvarda başlayaq yeni bir dərsliyə. Məsələn, bizə Yasin yarımçıq qalıb Yasin təfsiri. Allah ömür versə və orta proqram çıxmasa, e, o dərsi inşallah keçərik. Suramız Gardr surəsidir və yola vermək ünvanında olmasın deyə izəşə ruxsiyyət də yoxdur. Qurana layiqdir. Çoxsa baza masarıda müəmməqdar bildiyimiz qədər izahlar və məlumatlar verildi. Ailəl barəsində 4-cü ayda qalmışdıq biz. Bismillahirrahmanirrahim. İnna anzalnahu fi laylatil qadr. Həqiqətən biz nazil etdik Qur'anı Qədər gecəsində. وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ سَنَدَا بİLİRSƏN Kİ QADR GECƏSİ NƏDİR 3-cü ayə LƏYLƏTÜL QADRİ XƏYRÜN MİN 1000 ŞƏHƏR QADR GECƏSİ ÜSTÜNDÜR MİN AYDAN TƏNƏZZƏLUL MƏLƏİKƏTU VƏ RŪHU FİHƏ MƏLƏKLƏR VƏ RUH NAZİL OLURLAR OLACAQLAR O GECƏDƏ Bİ İZNİ RƏBBİHİM ataplarinin yani allahların izni ilə icazəsi ilə peydəş təqdidi ilə hökmü ilə öz başlarına deyil min kulli əmr hər bir işdən bu da 4-cü ayə. Burada qalmışdıq. Sizəndə biz 4-cü ayətdikdik bu gündə davam edirik 4-cü ayəni çünki tam bitməyib. Dədik ki, tənəzzəl olan feil-i muzari deylər, muzari feil də istimraridir. Yəni indiki və gələcək zamanı bildirən bir feildir. İndiki zamanda deyilən bir feil həm də aitdə hara gələcəyə idi birinci ayədə innə ən zənnəhu. Keçmiş zamana deyir bir dəfə həqiqətən biz nazil etdik Quranı vəs salam. Quran bir dəfə gəlib ayə əsasən. Amma mələiklər ayə vurur ki 4-cü ayədə Həç ödəfə gəlmədilər. Hər dəfə, hər il Əhya gündə gəlirlər. Bunun bizdirik yo. Quran dey tələzzəl. Nazil olurlar, olacaqlar. Nə? Mələklər, dinin mələk, deyil, məlaikə, bütün mələklər, hamı sin mələlər nazil olurlar və ruh, ruh nazil olur. Tələzzə dedi ki, nazil olurlar həmişə. Hara nazil olurlar? Demişdi, o, o barədə danışmışıq biz. Nahlə yanan bal arısı surəsi 2-ci ayədə Allah buyurur ki: "Mələiklər nazil olurlar Allahının sevdiyi bəndələrə. Hamıya gəlməzlər. Gəlirlər yer aləminə, amma ümumiyyətlə kimin ünvanına, bədən kimin qapısına gələrlər. Ala men yəşəo min ibadih. Bəndələrindən sevdiyini, seçdiyini, istədiyinə Allah yoraldır, göndər o." mələkləri ruh nədir? Didi bu da bir neçə məna var. Bir nəzərə budur ki, ruh sözlə məqsəd vahi deməkdir. Şura suresi 52-ci ayə Allah qəbulca və kəzəlikə əvhalə iləka ruhan min amrinə biz öz tərəfimizdən peyğəmbər sənə ruhu göndərdik. Yəni nəyi? Vəhi. Bir təfsirə əsasən deyirlər ki, ruh sözlə məqsəd vahi idi. Yəni mələklər və vahi. Sənə gəldi ə həqiqətisində bu bir nəzəriyyə. İkinci nəzəriyyə budur ki, ruhdan məqsəd həm o Cəbrail idi. Çünki Quranda ruhul əmin, əmin ruh, etibarın ruh sözündən məqsəd götürülür ki, kim? Cəbrail. Bir nəzər budur ki, budur. Ruh sözdən məqsəd üçün nəzəriyyədir mələiklərin hər birindən, Cəbraildən də, bəli, hədisdə var, Cəbraildən də belə mələk var ki, bir məxluq deyək daha doğrusu. Bir məxluq var ki, həm məlailər, məlailər və Cəbrail də o məlailərin içərisində olması şəhətilə və ruh, yəni həm o barəsində məlumatımız olmayan Cəbrailin özündən də belə böyük olan bir məxluq gəlir əhəgəcəsində irə alamla. Bi izi rabbihim. İlahi iznindən. Min kulli amr, hə bir işdən Baxın burada izin məsələ çox məğlumuzdur. Xüsusən də əqad məsələsində e, bu sual çox verirlər. Baxın var izin, var icazə. Əvvəlki razılıq var. Bir də var ki, sonrakı razılıq. İcazəırsak, mən bu işi edim deyir ki, hə. Bu əvvəlki razılıqdır. Bir də var ki, işə eləməsən Ayata, ay ana ayetusun deyib bəli. Mən bunu görmüşəm. İki hə eyni yox. Bu soraqı razılıqdır. Bunlar fərqlidir. Isn icazə fərqlidir. Isn sözünün mənasım biz bəzi hallarda Allahın razılığı mənasına yozuruq. Həmişə yerinə görə hə. Məsələn, Allahun izni olmadan falan kəsə fan işləyə bilməzdir. Yəti sən qarşıda bu ayə çıxar ateistlər bəlkə də məsuliyyət məsuliyyətli olmaq istəmirəm təmbel insanlar deyirsə Allahın izni olmadı mən hidayət olmayacam Allah mən icazə vermir də amma sənə izn vermir çünki özün istəmirsən məcburi icazə olmaz ki sən istə Allah sənin izn versin deyir ayovla sənə bir haqq et mənə onu haqq etdim sən bir şey istəməmiş əgər ayovla ay, ay qızı may oğlum Sən əgər razı deyirsənsə daxil olasan Ali məşhur universitetə, mən səni deyim məcburliyəm. Ola sən istəmirsən də. Həsən müəllim tut, pul xəjdə ümidlə. İstəmirsən istəmə. Bax, istəmirsən istəmə. Və ya da övlad var ki və şagird var ki, üzə istəmə, dirənib ki, mən məsəl pis yolda olmaq istəyirəm, mən pis övlad olmaq istəyirəm, mən pis şagird olmaq istəyirəm. Validi, müəllim, hamı çalışıb onu düzəlsində. Nə qədər zəhmət, lər, əziyyətlər xeyri olmur. Bu adam istəmir büzəlsin. Nədir validim? Nədir? Dil özün bilərsən daha. İndi validinin özün bilərsən daha deməsi və yoxda ki, eləməzsəmsən getməyəlsəylər. Bax bu cümlə deməsi validinin razılığını bildirir. Yox, axı deyir axı get nə isən elə. Bu getnərsən elə sözü bəzən bezməyə bildirir. Bəndə dirəşir ki, mən olmaqsam yezid, mən Həsən olmaq istəmirəm. Mə olmaqdan Firavun, Nəblim, Nəmrul falan vəsarı. Allah peyğəmbər göndərir, imam göndərir, kitab göndərir, alim göndərir, ağlılı adam, saqqal adam xeyri yoxdur da buna. Dey, belə olmaq istəsən bir gün getsə həmişə qapaq açığıdır. Quranda var, insan özü istəyirsə cinaha meyllənsin, cinar açıl olsun. Bura insan istəyir axı. Allah təc istəmirsən bur. Mən sərat yaradıram. Yəni qapızu açıqdır. Çünki məcburi hidayət olmaz. Adındır. Mən çox qısa qeyd etdim. Deyir, bir izni rabbihim, ilah iznindən gəlməli, bildirir rububiyyət məsələsinə işarə də bu. Yəni tədbirçi, nizam tökən, idarə edən Allahdır. Mələklərin gəlişi öz başlarına deyil. Allahın razılığı ilə bula gəlirlər. Və tədbirə bildirir. Tədbir mənasındadır. Yəni heç bir mələk təkbaşına gəlsin, özbaşına gəlsin, belə bir şey yoxdur onlarda.